44 günlük vətən savaşında vətəni hər şeyindən üstün tutaraq onun azadlığı uğrunda şəhid olan qəhrəmanlarımızı sizlərə tanıtmağa davam edirik. Bu dəfə isə xüsusi təyinatlı qüvvələrin giziri şəhid Zülfüqarlı Zeynal Alimoğlundan bəhs edəcəyik. Şəhidimiz Zeynalın doğum günündə Kanal 13 olaraq onun ailəsini ziyaret etdik və həm söhbət olduq. Şəhidimizin anası Şəlalə xanım deyir ki, Zeynalın vətənpərvər ruhunda böyüməsində milli qəhrəman Murad Mirzəyevin də payı var. Zeynal deyirmiş ki, mən Murad Mirzəyevin qisasını alacağım və dediyi kimi də oldu. O döyüşlərdə aktiv iştirak edərək düşmənə sarsıcı zərbələr vurub. Neçə döyüş yoldaşını ateş xəttindən çıxarıb və elə döyüş əməliyyatı yerinə yetirən zaman qəhrəmancasına şəhid olub. Şəhidimiz Kəlbəcər, Cəbrail, Şuşanın azad olunması, İgidliyə görə və vətən uğrunda medalları ilə təltif edilib. Şəhidimizin atası da, qardaşı da çox fəxrlə, sevgi hissi ilə şəhid Zeynaldan bəhs etdilər. Atası Alim Zülfüqarlı deyir ki, şəhid atası olmaq baş ucalığıdır, fəxr hissidir və bunun hər adama da qismət olmadığını bildirdi. Nadirova Şəlalə, Nasif qızı, şəhid Zülfüqarlı Zeynalın mamasıyam. Zeynal o qədər, təbiət üçün o qədər sakit olub ki, olub, biz onun bu dərəcə vətənpərvər, bu dərəcədə xalqına bağlı, vətəninə bağlı olmağını biz bilməmişik. Nə mənada bilməmişik? Belə bu cürünə bu sakit uşağın bunun içərisində nə boyda vətən hissini yatmağı mən bilməmişəm. Nə mən, nə atası, nə qardaşları. Yəni ki, Zeynal o qədər hərbi sənətin o qədər sevirdi ki, o 9-cu sənətdən imtihan verdi Naxçıvanskaya. Ballar yüksək, birdən-birə ballar yüksəldi, o qəbul olmadı, onu qaldı ürəyində. O 9-dan çıxdı, verdi Xəzər Dəniz Gəmçili Məktəbinə, qəbul oldu. Qəbul oldu, girdi də, oxudu da. Yəni oranı qutarandan sonra getdi əsgərliyə. 2 apreldə Murad Mirzəyev bizim qonşumuz olub. Murad Mirzəyev ki, adını eşitdi, milli qəhrəmanın polkovnik leytenant Murad Mirzəyev. Onun ki, o şəhid olmağın ki eşitdi, o özünə elə bir onu borc bildi. Ki, mən gedəcəm, onun sənətini davam elətdirəcəm və onun qanını alacam. Həm də evdə olan o elə bir ki, bu neçə illər ərzində bizim evdə olan o ki, uşaqları yoğurmağımız, vətənpərvəri hissi, torpağın məsəlçün alınmağı ki, verildi, niyə belə? Uşaqlar elə bir ki, yoğurulmuşdular. Murad Mirzəyevdən sonra uşaq özü yazıldı xüsusi əskərlikdən, xüsusi təyinatlılara. Orada 500 nəfərdən 14 nəfər keçdi, bir də Zeynal oldu. Oradan o keçəndə Türk zabiti ona deyib, Zeynal, sən keç, mən papağımı verəcəm sənə, öz biletimi. O öz biletini cəmatın içərisində, uşaqların içərisində vermişdi ona və demişdi ki, sən buna layiq olansan. Ki, sən bu ləyaqətdən, sənin bu sözə düzlüyün. Çünki o həmişə ona sual veriblər ki, xüsus təyinat, niyə görə iminiz xüsus təyinatlı, başqa hərb sənətində seçə bilərdin. O demişdi ki, mən imin o bileti Murad Mirzəyev qoyub, o bileti mən də qoyacam. Uşaqlar gülüb deyib ki, bəs sən o bileti alıb qoya bilərsin, deyib, yox, bileti qazanmaq lazımdır. O bileti o qazanmışdı və uşaqların içərisində onu öz əli ilə təqdim eləmişdi, onun öz papağını qoymuşdu onun başına. Yəni Zeynal o evlə təlim görəndən sonra o uşaq bir dəfə demədi ki, mama mən yorulmuşam ama. Həmişə dedim ama hər şey yaxşı olacaq inşallah. Hər şey gözəl olacaq. O qədər sevirdi. Deyirdi ki, sənlə mənə soruşurdu ki, deyirdim ama səndən soruşanda ki, sənin oğlun hardaşdır, sən nə deyirsən? O qədər həvəssi idi, o qədər fəxr edirdi öz sənətinə. Deyirdi ki, deyirdim ki, oğlum mənim. Xüsusi təyinatlı işdir, spetsnaz. Vay, elə bilirdin, dünyanı bağışlayırlar ona. O cürünə, belə həvəssi, hərb sənətini sevən, xüsusi təyinatını sevən. Deyirdi, mən arzuma çatmışam, muradçı olmuşam məndə. İnşallah torpaqlarımızda alacam. O mənə qismət olub mama. Qismət şans elə gətirdi ki, 25-i gətirdi, təlim, çox təlimlər keçdilər. 25-i ailəsini gətirdi, qoydu bura. 25-ini, 26-sı axşam uşaqlar gediblər, 27-si Murovdağı alıblar, axşam elə zəng elədi. Atıya dinən oğlu qəhrəmandır, qəhrəman. Dedim, niyə görə, nə olub başı o dönem. Murov yüksəliyi, hansı ki göstərmişdim ama o yüksəliyi biz almışıq. Dedim, sənə canım qurba. Dedi, bir də evə gələndə, dedi ki, mama, bir də mən şəhid olsam ağlama heç vaxt. Dedim, oğlum, şəhid olmaq nədir? Adam şəhid. Şəhid ham ola bilər. Dedi ki, yox mama. Dedi ki, mən
Dedim şərt şəhid olmaqdır. Torpağa al gəl yenə kişi kimi. Bilim ki, getdin, aldın, gəldin. Amma torpağa alıb gəlmə, qəhrəmanlıq eləmə hər oğlun işidir. Şəhid anası olmaq necə bir hissdir? O hissdir. O hissdir mən. Onu mən deyə bilmərəm. Sözlə. Onu, yox. Onu demək olmur. Elə his var ki, onu heç vaxt dilə alıb demək olmur. Necə ki, Allahı dərk eləyirsən qəlbində, o his də elə bir hisdir insan qəlbində. O şəhidliyin əvvəlcədən elə bir ki, o dərk eləyirdi, o bilirdi. Bir dəfə gəldi, dedi ki, mən maaş, mamama, mən maaşımdan müəyyən qədəri sən heç soruşma. Dedim, niyə? Dedi, yox, vaxt olacaq, sən biləcəksən ki, niyə? Gəl də soruşdum, anayam da, oğlumu. Dedim, amma biz özümüz uşaqla şəhid ailələrini gedib gəzirik. Sən girərsən ki, vaxt olacaq. Sənə də gəlib də gecəklər. Sən görəcəksən ki, sənin oğlun nələr edir. Doğrudan da o uşaq onu qabaqcadan hiss edirdi. Şəhid olmağın qabaqcadan bilir. Şəhid olmağın mənə deyir ki, mən şəhid olacam. Mənim şəhidliyimlə, sən biləcəksən ki, mən şəhid olanda, sənə gəlib dəgəndə, səni gəlib yoxlayanda, sən biləcəksən ki, mən neynəmişəm, onu da hiss edəcəksən onu. Mən indi onları dərk edirəm ki, həqiqətən də hamı gəlir, Allah elmə kömək olsun, Allah cənnətimizə kömək olsun, Allah prezidentimizə kömək olsun, sağ olsunlar, gəlirlər, yoxlayırlar, deyirlər, hər bir şey, hər bir yolda. Şükür, bizim də qismətimiz beləymiş. Mən Zülfüqar Alim, Səməd oğlu, Zülfüqarlı Zeynal Alim oğlunun şəhid atasıyam. Zeynal mənim böyük oğlumdur. O vətən uğrunda, Azərbaycan xalqının torpağının azad olması uğrunda döyüşlərdə qəhrəmancasına vuruşur və qəhrəmancasına şəhid olur. Şəhidlik zirvəsinə qalxmaqla o bizim başımızı uz eləyib. Başımızı uz eləmək münasibəti ilə demək ki, bizim vətənimizin tam bütövlüyünə sevincə, o xoşbarlığa çatdırıb. Biz Zeynalın həyatından danışanda bu sualı bizə tez-tez verirlər ki, Zeynalın həyat yolu necə olub? Çünki Zeynalın həyat yolu uşaqlıq illəri bizim gözümüzün qabağındadır. Xüsusən təyinatlərə seçiləndə o demək olar ki, bir cəsarətdə hərəkət elədi, öz adını oraya yazdırdı. Yazılanda seçən zabit dedi ki, bura seçilmə çətindir, fikirləşinə. Gedərsən orada çətinliyə dözə bilməzsən, öhdəsinə gələ bilməzsən. Dirmimək bir ay, düşmək bir ay, yaxşı-yaxşı fikirləşinə. Dedi, yox, mən gedəcəm və o çətinliyələrə sinə gələcəm. Çünki o gedəndə onun amalında var ki, Murad Mirzəyev, milli qəhrəman, Azərbaycan milli qəhrəmanı, onun elə bir kumiri idi. Dedi ki, mən də Murad Mirzəyev kim olacaq? Murad Mirzəyev rəhmətə gedəndən, şəhid olandan sonra ürəyində belə bir arzu yarandı ki, onun intiqamın sasını mən alım. Orada ona dedilər ki, yox, mən gedirəm Murad Mirzəyevin arxasında, onun yolu davam elətdirəcəm. Onun qisasını, intiqamını mən alacaq. Doğrudan da Murad Mirzəyevin yolu ilə getdi, öz muradına çatdı. Öz muradına çatdı, Murad Mirzəyevin intiqamı bir yox, 10 yox, 100 qatına aldı. O 100 qatına almağına elə bir ki, Murad Mirzəyevin ruhu da şad oldu. Təkcə öz ruhu yox, Murad Mirzəyevin ruhu da şad oldu ki, onun davamçısı var. Gəldilər, onun intiqamını aldılar, qanı yerdə qalmadı. Şəhid atası olmaq, övlad itirmək çətindir. Oğul övlad itirmək çətindir. Atalarda bir gözəl söz var. Allah heç bir valideynə övlad dağı göstərməsin. Ancaq şəhidlik elə bir ki, bundan biraz kənardadır. Niyə görə kənardadır? Şəhid olanda insan içkiyə, ayrılığa dözə bilmir, ancaq şəhidlik ki, məqamı var. Elə bir o məqamına fəxr edir ki, mənim oğlum Azərbaycan xalqının yolunda, Azərbaycan torpağı yolunda, atasının, anasının, bacısının, qardaşının, vətənin namusunun yolunda özünün şəhid elədi, canın verdi. Yəni, bu şərəfli adları bizə qaytardı. Mən bir balaca şeir də yazmışdım. Keçdi yana qaranlıq, güllə keçməz qaranlıqdan, zülmətdən. Kimsə pay verməz vardan, dövlətdən. Keçdi yana can dediyin şirin candan. Kiminsə vətən, kiminsə məkanı cənnəti
Rizvan oldu mənimki sənin ürəyin. Ana ölmə, yaşat, yaşa ürəyində yaşat məni, yenidən şirin candan keçmək üçün. Anası da soruşur ki, soruşdum səni bacı, qardaşından, bacından, həyətdəki tut ağacından. Sorma ana, mənim yerim ürəyin başında, şəklim baş daşında. Geçen bir sözler geldi, keçdi mənim ürəyimdən, o da mən köçürdüm bir dəftər kağızına yazdım, anasına da oxuturdum, doğrudan da xoşuna gəldim. Mən şəhidin adından yazdım, o mənim oğlumdur. Yalnız ki, onun da ürəyindən, mənim ürəyimdən keçən o hisslər, o sözler keçərdi. Şəhid barəsində mən belə deyə bilərdim ki, mən fikirləşdim, yaxın ki, o da onu bilətdirərdi. Yenidən doğulsaydı, yenə də şəhid olardı. Mən yenidən həyata gəlsəydim ki, oğlum böyüyüb şəhid olacaq, oğul istəyərsən, deyərdim, yenə də oğul istəyərim, çünki o vətən uğrunda şəhid olacaq. Ona görə şəhid olmağına biz qürur duyuruq. Çünki şəhid elə bir məqamdır ki, keçən dəfə dedim, bəzi valideynlər, hətta bizim o şəhid atası, anası olmağımızla qift edirlər ki, onların oğlanlar getdilər, şəhid oldular, o yüksəkliyə qalxdılar, o zirvəni fəth elədilər. Bizə o saadəti, şəhid valideyni, şəhid atası, anası olmağına bizə o yüksəliyə qalxa bilmədik. Mən Zülfüqarlı Vasif, alim oğlu. Zülfüqarlı Zeynalın, şəhid Zülfüqarlı Zeynalın qardaşıyam. Mən şəhid qarşıqışı olaraq qürur hissi duyuram. Allah bütün şəhidlərinizə rəhmət eləsin. Bu 2-ci Qarabağ döyüşündə qardaşım şəhid olduğum üçün mən də iştirak etdiyim üçün mən də könüllü döyüşə yazıldım və qardaşım şəhid olduğuna görə mənə ehtiyatı bıraxdılar. Sonra qardaşım sentyabrın 27-ci döyüşə getdi və oktyabrın 19-u şəhid oldu. Xocavəndin Tux kəndində şəhid oldu. Və ayın 20-si Şirvan şəhərinə gətirərək şəhərdə xiyabanda dəfn olundu. Mən fəxr edirəm ki, mənim eləcə qardaşım var. Allah bütün şəhidlərimizə, başda general mayor Polad Həşimov olmaqla, Murad Nəzərov olmaqla Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən hal-hazırda Azərbaycan Respublikasının dövlət sərhəd xidmətində xidmət edirəm. Yenə döyüş olsa, yenə könüllü yazılmağa, könüllü müharibədə iştirak etməyə hazıram. Mən fəxr edirəm ki, Azərbaycan Respublikasında xidmət edirəm.